Değerli izleyiciler, programımız devam edir. İlə bu arada yayılmış yeni bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Belə ki, fevralın 1-də Kəlbəcər rayon polis şöbəsinə rayonun Qılınclı kəndi ərazisində Niva markalı avtomobilin idarə etməni itirərək tər-tər çayın aşması barədə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan bildirilib ki, dərhal polis əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıblar. Avtomobildə olan 3 nəfər çıxarılıb. 2 mülki vətəndaş və 1 hərbiçinin olduğu avtomobildə hərbiçi və digər sərnişin Hüseynov xəsarət alsa da sürücü 1981-ci il təvəllüdlü Nurlan Babayev hadisə yerində dünyasını dəyişib, faktla bağlı araşdırmalar aparılır. Bəli, bugün Kəlbəcər rayonunda olan mövcud kəskin hava şəraiti ümumilikdə hərəkətin normal idarə olmasına çətinliklər törədir. Bu baxımdan da ərazidə dağlıq relief və çətin şərait olması bu qəbildən olan qəzaları qaçılmaz eləyir. Bəli, biz ümumilikdə son illərdə Azərbaycan təhsilində aparılan bir sıra vacib islahatlara diqqət yetirsək görərik ki, ən önəmli addımlardan biri direktorların işə qəbulu prosesinin aparılmasıdır və burada şəffaflığın təmin olunması eyni zamanda tam şəkildə əvvəlki illərlə müqayisədə direktor təyinatlarının hansısa fərdlərin, hansısa vəzifəli şəxslərin iradəsindən irəli gələn formada olmamasına şərait yaratdı və direktorların işə qəbulu ilə bağlı həyata keçirilən addımlar ümumilikdə Azərbaycan cəmiyyəti və təhsil ictimaiyyəti tərəfindən müsbət qarşılandı. Bu proses hazırki mərhələdə də davam etdirilir və bununla bağlı Təhsil Nazirliyinin müvafiq əmrlərinə əsasən proses hər il müxtəlif vaxtlarda davam etdirilir və ümumilikdə də bugün regional təhsil idarələrinin yaradılması, ümumilikdə təhsilin keyfiyyətinin artırılması və daha mobil idarə etmənin tətbiq olunmasını özündə şərtləndirir. Yanvar ayının 25-də Mərkəzi Aran Regional Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən ümumi təhsil müəssisələrində çalışan direktorların diaqnostik qiymətləndirilməsi aparıldı. Və bu addım regional təhsil idarələri arasında atılmış ilk addım hesab olundu və bu da ümumilikdə təhsil ictimaiyyəti tərəfindən və təhsil ekspertləri, mütəxəssislər tərəfindən necə deyərlər, müsbət qarşılandı. Və bu addımın atılması və ümumilikdə bu prosesin direktorların iş fəaliyyətinə, onların daha da fəaliyyətlərini geniş masştabda həyata keçirməsinə nə kimi təsir göstərə bilər, təhsilin keyfiyyətinə nə dərəcədə təsir göstərə bilər? Bax, bu suallara cavab axtarmaqdan ötürü biz studiyamıza qonaq dəvət etmişik. Qonağımız Mərkəzi Aran Regional Təhsil İdarəsinin rəisi Elçin Kərimovdu. Elçin mənim, xoş gördük, sabahınız xeyir olsun. Xoş gördük. Və elə məhz sizin idarənin yanvarın 25-də keçirdiyi o qiymətləndirmə ilə bağlı məsələlərə istəyərdim bir nəzər salaq, o barədə bir məlumat verəsiniz və bu addımın atılması hansı zərurətdən irəli gəldi və nəticə itibarilə bu prosesin sonraki mərhələdə təhlili necə aparılacaq? Buyurun. Çox sağ olun, bir daha təşəkkürümü bildirirəm. Həmçinin dəyərli izləyicilərimizi salamlayıram. Qeyd etdiyiniz kimi, regional təhsil idarələri tərəfindən müxtəlif məzmunlu layihələr, tədbirlər həyata keçirilir və Mərkəzi Aran Regional Təhsil İdarəsi öz tədbirlər planına uyğun olaraq direktorların diaqnostik qiymətləndirilməsini keçirilməsini planlaşdırırdı və biz bunu həyata keçirdik. Burada məqsəd təhsil qanunvericiliyi və əmək qanunvericiliyi üzrə müəssisə rəhbərlərimizin, təhsil müəssisələrinin rəhbərlərinin bilik və bacarıqlarının qiymətləndirilməsidir və mən növbəti mərhələləri qeyd etmək istəyirəm. Ümumilikdə biz qeyd etsək ki, söhbət təhsilimizdən gedir, söhbət təhsilimizin inkişafından gedir. Hər bir müəssisənin strateji fəaliyyət planı olur, hədəflər olur və hədəflərə çatmaq üçün uzun müddətli strateji fəaliyyət planının icrasını təmin etmək üçün mərhələli şəkildə tədbirlərin icra olunması planlaşdırılır. Və bizim yanaşmamız, Mərkəzi Aran Regional Təhsil İdarəsi olaraq yanaşmamız ondan ibarətdir ki, bugün biz təhsilimizin keyfiyyətini, təhsilimizin səviyyəsini artırmağı qarşımıza hədəf qoymuşuqsa, ilk növbədə təhsil müəssisələrinin rəhbərlərinin peşəkarlıq səviyyəsinin artırılması istiqamətində müəyyən tədbirlər həyata keçirməliyik. Təhsil verənlərin peşəkarlıq səviyyəsinin artırılması istiqamətində müəyyən tədbirlər həyata keçirməliyik. Və biz bu işi hardan başlamalıyıq? Özümüzə bu sualı verdik və planlaşdırdıq ki, ilk öncə təhsil müəssisələrinin rəhbərlərinin bu istiqamətdə, qeyd elədiyimiz istiqamətdə təhsil qanunvericiliyi, əmək qanunvericiliyi üzrə biliklərinin diaqnostik qiymətləndirilməsini aparaq
və sonra nəticəyə uyğun olaraq həmin müəssisə rəhbərlərimizə biz təlimlərin təşkil olunmasını, keçirilməsini planlaşdıraq. Yəni adından göründüyü kimi bizim diaqnostik qiymətləndirmə, bizim məktəb daxili qiymətləndirməmizə nəzər saldıqda, qaydalarımıza nəzər saldıqda tədrisin başlanğıcında və yaxud da məktəbə yer dəyişməni yeni gələn şagirdə ilk öncə diaqnostik qiymətləndirmə keçirilir. Şagirdin diaqnozu qoyulur ki, yəni bu hansı səviyyədədir və növbəti qiymətləndirmələrlə şagirdlərin izlənməsi aparılır. Və biz də əgər müəssisə rəhbərlərimizin qeyd olunan sahə üzrə hansı biliklərə malik olduğunu bilmədiyimiz halda mənə elə gəlir ki, bizim gələcək növbəti addımlarımızda keçiriləcək təlimlərimiz daha effektsiz ola bilərdi. Buna görə də planlaşdırdıq elə ilk növbədə biz müəssisə rəhbərləri ilə bunu keçirək. Növbəti həftələr ərzində də artıq biz bunu müəssisələrə elan eləmişik. Direktor müavinləri və məktəbə qədər təhsil müəssisələrinin rəhbərləri ilə bu tədbirlərin keçirilməsi planlaşdırılır. Mən həmin sizin belə deyə olur, keçirdiyiniz diaqnostik qiymətləndirmədən sonra ümumilikdə bir kiçik araşdırma apardım. Görək təhsil sahəsində çalışan şəxslərin bu addıma münasibəti necədir. Təbii ki, böyük əksəriyyət bu addımı dəstəkləyir, amma bəzi məqamlar var, mən istəyirdim onu da sizinlə bölüşək. Məsələn, bəzi şəxslər qeyd elədi ki, əslində bu addımın atılması imtahan verərək işə qəbul olmuş direktorların bu və ya digər formada o qazandığı uğuru şübhə altına sala bilər. Nə dərəcədə doğru yanaşmadı bu? Həqiqətən mi bu müəyyən mənada onların deyək ki, bunu tutaq ki, 1 il öncə, 2 il öncə, 3 il öncə direktorların işə qəbul imtahanından keçibdir, hər iki mərhələni uğur qazanıb və direktor təyin olunubdur. Yəni bu nöqteyi nəzərdən bu cür yanaşmalar sizcə nə dərəcədə doğrudur? Bilirsiniz, istənilən sadə bir mövzu ətrafında müxtəlif müzakirələr gedə bilər və hər kəs öz subyektiv fikirlərini bildirə bilər. Bugün bizim keçirdiyimiz yəni bu qiymətləndirmə hər hansı bir direktorun vəzifədən kənarlaşdırılması, onun haqqında hansısa bir inzibati tədbirin görülməsi məqsədi daşımır. Yəni, biz sadəcə olaraq mənzərəni görmək istəyirik. Orada bizim suallarımızın hazırlıq çətinlik dərəcələrinə, səviyyəsinə görə 3 qrupa bölünür. Orada tam sadə, asan suallarımız var, orta səviyyəli suallarımız var, çətin suallarımız var. Yəni bu sualların tərtib olunması, nəticələr, yaş səviyyələrinə görə nəticələr, yeni işə təyin olunan direktorların nəticələri, yəni bizə burada çoxsaylı təhlillərin aparılmasına imkan yaradır və mən açıq deyim ki, hər hansı bir təhlil olmadan, qiymətləndirmə olmadan biz istiqamətimizi müəyyənləşdirə bilmərik. Mən elə efirdən istifadə edərək mən bir məsələni qeyd eləmək istəyirəm ki, hal-hazırda biz məktəblərin fəaliyyətinin qiymətləndirmə modulları üzərində işləyirik. Artıq yəni bu modullar meyarlarımız demək olar hazırdır. Növbəti həftələrdən biz müəyyən sayda məktəblərdə ilk bunun sınağını keçirmək istəyirik və qısa müddət ərzində biz Mərkəzi Aran Regional Təhsil İdarəsinin tabiçiliyində olan bütün təhsil müəssisələrinin eyni meyarlar üzərində qiymətləndirməsini aparmaq istəyirik. Və burada müxtəlif təhlillər bizim əlimizə gəlib çata bilir. Məsələn, biz bir təhlil aparmışıq. Ümumiyyətlə, biz Mərkəzi Aran Regional Təhsil İdarəsinin tabiçiliyində olan ümumi təhsil müəssisələrini 3 kateqoriyaya böldük. Yəni, təlim nəticələrinə görə təhlil prosesində 3 kateqoriyaya böldük. Birinci kateqoriya şəhər məktəbləridir. Mingəçevir şəhərə aiddir, digər 6 rayonumuzun şəhər mərkəzində olan məktəblərə aiddir. İkinci kateqoriya bizim şagird sayı 100-ədək olan kənd məktəbləri aiddir. Üçüncü kateqoriya artıq şagird sayı 100-dən çox olan kənd məktəbləri aiddir. İndi burada yanaşma belədir. Biz bugün hər hansı bir ucqar şagird sayı 60-70 olan məktəbin nəticəsi ilə Mingəçevir şəhər mərkəzində olan və yaxud da Yevlax şəhər mərkəzində olan və yaxud da Göyçay şəhər mərkəzində olan məktəbin nəticəsini, şagird sayı 1000-dən yuxarı olan nəticəsini eyni meyarlar üzərində təhlil aparsaq, mənə elə gəlir ki, bu biraz ədalətsizlik olar. Bütün hallarda həmişə mərkəzə doğru cəmlənmə müşahidə olunur. Ən yaxşı məktəb direktorları, ən yaxşı cavab verən müsabiqə-müsahibə prosesində şəhər məktəblərini seçir.
Müəllimlərin işə qəbul müsabiqəsində ən yüksək bal toplayan müəllimlər həmişə şəhər mərkəzlərini seçir. Yəni bu təbiidir. Bu təbii olaraq bu o hərəkəti biz izləyirik və ən azından belə deyək ki, biz şəhər məktəbi ilə şagird sayı 100-dən aşağı olan kənd məktəbini eyni kateqoriya üzrə təhlil eləmək mənə elə gəlir ki, bu düzgün təhlil olmazdı və buna görə də biz 3 kateqoriyaya böldük. Artıq şagirdlərimizin təhlil nəticələrinə görə son 3 geridə qalan 3 ilin biz təhlilini apardıq, orada dinamikanın izlənməsini biz apardıq və bu təhlillər bizə bir xeyli məlumat verdilər və biz bununla bağlı mütəxəssis müəssisələr rəhbərlərlə görüş keçirdik, geniş təhlil elədik və növbəti mərhələlərdə qeyd elədiyimiz kimi direktorların qiymətləndirməsi, direktor müavinlərinin qiymətləndirməsi və adından göründüyü kimi diaqnostik, yəni bunu müxtəlif adlar verə bilərik Təbii. Biz. Və qeyd edeyim ki, bugün regional təhsil idarələri, yəni mərkəzi aranı qeyd eləmirəm, ümumiyyətlə regional təhsil idarələri müxtəlif layihələr həyata keçirirlər. Yəni elə layihələr var ki, digər bir regionun keçirdiyi layihəni bugün mərkəzi aran icra eləmir. Sadəcə olaraq, təcrübə olaraq oradan bir təcrübə götürür. Bugün mərkəzi aran regional təhsil idarəsinin etdiyi bir təcrübəni digər region götürür. Əsas odur ki, siz elə belə deyək ki, girişdə qeyd elədiniz, məqsəd təhsilimizin inkişafıdır, dinamik, keyfiyyətli bir təhsil mexanizminin qurulmasında mənə elə gəlir ki, regional təhsil idarələrinin də öz xüsusi rolu olasıdır, bir əmək olasıdır. Təbii, bizim cəmiyyət olaraq gözləntimiz elə bundan ibarətdir. Elçin müəllim, neçə sual təqdim olundu və bu suallar sırf məktəb şünaslıq və idarə etməklə bağlı idi yoxsa? 40 sual tərtib olundu bizim tərəfimizdən. Sırf təhsil qanunvericiliyi, əmək qanunvericiliyi, orada tədris planlarından, əmək məcəlləsindən, şagirdləri məktəbə qəbulu, yer dəyişməsi qaydalarından, məzmun üstədən, kurikulumdan biz bir neçə, 2 sual, hər variant üzrə 2 sual biz ora əlavə elədik. Təhsil haqqında qanundan, ümumi təhsil haqqında qanundan, fərdi təhsilin təşkili qaydalarından, yəni burada əsasən uzun müddət təhsildən kənarda qalan şəxslərin fərdi təhsilə cəlb olunmasından söhbət gedir. Evdə təhsilin təşkili qaydalarından, siniflərdə şagird çıxım normalarından, yəni təqdim olunan suallar konkret olaraq ümumi təhsil müəssisəsinin rəhbərinin gündəlik fəaliyyətində istifadə elədiyi normativ sənədlərdən. Bəli. Bəs deyək ki, bunların nəticələri vurğuladınız ki, təhlil olunacaq, sonraki mərhələdə belə deyək, bunlar təlimlərə cəlb olunacaq. Bu təlimlərə cəlb olunma zamanı, deyək ki, aşağı nəticə göstərmiş və yuxarı nəticə göstərmiş direktorlar arasında nə kimi seçim olacaq o təlimlərə cəlb olunma baxımından? Siz belə deyək ki, mövzu ətrafında danışdıqca elə bizə yeni təkliflər vermiş kimi olunur, yeni ideyalar verilmiş kimi olunur. Açıq dedim ki, bu təhlil tam qiymətləndirmə yekunlaşır, təhlillər əldə olmayana dək. Yəni biz bununla bağlı indidən hər hansı bir proqnoz verə bilmərik. Amma aydın məsələdir ki, sualları biz necə səviyyələrə bölmüşdük. Yəqin ki, təlimlərə cəlb olunmağı da o istiqamətdə biz həyata keçirəsik, təmin eləyəsik. Maraqlı təklifdir, maraqlı ideyadır. Yəni biz bunun üzərində dəyərləndirib bir qiymətləndirərik təhlil prosesində, görək bizim ümumi təhsil müəssisələrinin rəhbərlərinin hansı təlimlərə ehtiyacı var. Əslində burada bir maraqlı təhlil də belə çıxır ki, biz siz qeyd elədiniz direktorların işə qəbulunda bizim yeni işə təyin olunan direktorlara biz 82 saatlıq təlim paketləri hazırlamışdıq və 2 qrup üzərində bu təlimlərimiz başa çatdı. Ümumi təlimlərimizdə 40 nəfər iştirak elədi. Misal üçün, bizə o da maraqlıdır ki, biz bu təlimlərdən keçirdiyimiz müəllimlərin nəticəsi necə olasıdır? Bizim təlimlərimizin effektivliyi neçə faizdir, nə dərəcədədir? Yəni, bu da bizim üçün maraqlıdır. Yəni, yekun nəticədə, yəni biz bunları da görəsəyik. Vurğuladınız ki, növbəti mərhələdə deməli, direktor müavinləri, eyni zamanda məktəbə qədər tədris müəssisələrinin rəhbərləri cəlb olunacaqdır. Eyni zamanda bugün tədris müəssisələrində, yəni o orta təhsil müəssisələrində bir neçə belə deyək, vəzifələr var ki, onlar əslində ilkin baxışda bir qədər geridə qalır, belə deyək də diqqət çəkmir. Amma ümumiyyətlə məktəb idarə etməsində mahiyyət etibarilə, məzmun etibarilə, fəaliyyət etibarilə
vacib olan sahələrdir. Deyək ki, uşaq birliyinin rəhbərləridir, psixoloqlardır. Bunların nə dərəcədə sonraki mərhələdə bu qəbildən olan diagnostik imtihanlara cəlb olunması gözlənilir? Mən qeyd edeyim ki, bu prosesi bizim yerli təhsil sektorları tərəfindən təşkil oluna bilər. Yəni biz bütün səlahiyyətləri mərkəzləşmiş qaydada regional təhsil idarəsində cəmləmək fikrimiz yoxdur. Yəni bizim bugün məqsədimiz, bəli, bizim yerli təhsil sektorları var, onlar normal fəaliyyət göstərməlidir və normal müəssisə rəhbəri öz müəssisəsində psixoloqdan, uşaq birliyi təşkilatı rəhbərindən, belə deyək ki, onların bilik və bacarıqlarından məlumatlı olmalıdır. Müəssisənin rəhbəri onların peşəkar inkişafı ilə bağlı yanaşmaları olmalıdır. Yəni, biz regional təhsil idarəsi olaraq müəssisə rəhbərinin əvəzinə o işləri icra eləməli deyilik. Amma etməm, gəlin razılaşaq ki, bugün nə yazıq ki, bizim sırf təhsil sahəsi ilə bağlı deyəcəm, təhsil idarə etməsində bizim deyək ki, sektorlarla, deyək ki, məktəb direktorları, məktəblər özləri belə bir çox hallarda təşəbbüsündən çıxış eləməyə ya çəkinirlər, ya ona hardasa belə deyək, məsuliyyətini dərk eləyib, üzərlərinə götürüb addımlar atmırlar və yaxud da ki, elə belə düşünürlər ki, mütləq qərarlar mərkəzi regional idarədən gəlməlidir, o gəlməsə biz bu addım ata bilmərik. Bax, bu stereotipi sındırmaqdan ötürü nə etmək lazımdır? Artıq bundan bağlı müəyyən işlər görülür. Müəyyən işlər görülür. Mənə elə gəlir ki, yəni təhsildə aparılan hər hansı bir islahatlar bir ilə nəticə verə bilmir. Təbii. Nəticə etibarilə. İndi biz koordinasiyanın düzgün qurulmasını üzərində işləyirik ki, müəssisə rəhbərləri istər yerli təhsil sektorlarından, istər regional təhsil idarəsi ilə normal bir koordinasiyalar qurulsun, əlaqələr qurulsun. Yəni, hər bir yerli təhsil sektorunun, müəssisə rəhbərinin vəzifə öhdəliklərinin nədən ibarət olduğu hal-hazırda, yəni bu sənəd üzərində işləyirik, bir mexanizm qururuq. Hətta yerli təhsil sektorları və regional təhsil idarəsinin aparatının hansı işlər görəcəyinin detallı, belə deyək ki, təhlilləri gedir, mexanizmi hazırlanır. İcraçı şəxslər, icrasında məsul şəxslər, yəni belə bir mexanizm hazırlanır və bu yaxınlarda elə bir televiziyaların birində bizim bir görüşümüz oldu metodiki xidmətin təşkili ilə bağlı. Mən orada da vurğuladım ki, bugün regional təhsil idarələri inzibati idarə etməklə bağlı bir xeyli müəyyən işlər görə bilirlər, amma metodiki xidmətin təşkili ilə, metodiki dəstəklə bağlı demək olar ki, hələ gördüyümüz işlərin ümumi sayı deyimi, səviyyəsi deyimi çox azdır və biz bu yaxın günlərdə artıq bu proseslərə də start verməyə planlaşdırırıq. Müvafiq görüşlərimiz keçirilib, ümumi təhsil müəssisələrinin rəhbərləri ilə pedagoji əməkdaşlığı artıq start verilibdir. Bir maraqlı layihəmizə start verilib. Yəqin ki, siz də növbəti bizim sosial şəbəkələr üzərindən proseslərin izlənməsində görərsiniz ki, müsbət nəticəsi olan bir proses kimi, bir layihə kimi məncə dəyərləndirilməlidir bu layihə. Həmçinin məktəblərdə açıq qapı günü, qabaqçıl iş təcrübələrinin öyrənilməsi, ondan sonra ustad dərslərin təşkil olunması, müxtəlif rayonlardan qabaqçıl müəllimlərimizin digər rayonlarda, misal üçün, eyni dərs saatlarında, eyni siniflərdə proqrama uyğun dərslərin təşkil olunması, onların müzakirələri. Yəni, artıq bunun üzərində işləyirik və sizin sualınıza yəni gətirmək istəyirəm ki, biz təhsil müəssisələrimizə regional təhsil idarəsi olaraq açığıq. Təkliflərə də açığıq, layihələrə də açığıq, dəstək olmağa da açığıq. Təşəbbüslər olur. Desək ki, heç bir təşəbbüs yoxdur, bu yox, budur. Bizim düzgün cavabımız olmaz. Təhsil müəssisələrindən də təşəbbüslər olur, yerli təhsil sektorlarından da təşəbbüslər olur. Amma bütün hallarda hər bir müəssisə rəhbəri öz səlahiyyətlərini bilməlidir, hər bir yerli təhsil sektoru öz səlahiyyətlərini bilməlidir və buna uyğun da işin təşkilini təmin eləməlidir. Çox yerində vurğuladınız bu metodiki xidmətlə bağlı məsələni. Belə bir şey mümkündürmü? Tutaq ki, siz yaxın gələcəkdə hansısa bir özəl tədris müəssisəsi, özəl bir şəxs sizə müraciət edir və özünün o metodiki xidmətini təklif edir sizə və yaxud da qarşılıqlı əməkdaşlıq çərçivəsində hansısa bir fəaliyyətlərin icrasını təklif edir. Bu nə dərəcədə mümkündür və deyək ki, hansısa bir özəl bir
tədrislə məşğul olan bir şirkət mi deyək, o müraciət edir sizə və müəyyən bir sənədlərin hazırlanmasıdır, deyək ki, metodik vəsaitlərin hazırlanmasıdır, bilgi metodik xidmətlərin göstərilməsidir. Bax, bu istiqamətdə istəyərdim sizin fikirlərinizi bilək. Əlbəttə mümkündür. Yəni təcrübədə olmayıb. Təcrübədə yəni Mərkəzi Rayon Regional Təhsil İdarəsi fəaliyyətə başladı bu dövrdən. Hər hansı bir özəl təhsil müəssisəsinin qarşılıqlı əməkdaşlıq, metodik xidmət, yəni bu istiqamətdə əməkdaşlıq etməsi ilə bağlı bizə müraciətlər olmayıb, amma müraciətlər olduğu halda təqdim olunan layihədən asılı olaraq, yəni biz bunu dəyərləndirərik və belə baxdıqda mümkündür. Yəni hal-hazırda bizim icrasına başladığımız layihə rayonlar arasında təhsil ənənələrinin, təhsil idarə etmələrinin inteqrasiyasıdır. Burada bizim layihəmizdə, misal üçün, 52 məktəb iştirak edir. 52 məktəbdən 26-sı ən yüksək nəticəsi olan, son 3 ildən yüksək nəticəsi olan məktəbdir. 26-sı ən aşağı nəticəsi olan məktəbdir. Və şagird sayıları eyni olan məktəblərin biz qarşılıqlı əməkdaşlığını təmin eləmişik. Burada yanaşmalar ən çox onlayn üzərindən qurulmadı, yəni məsafə baxımından, yəni canlı görüşlərin də təşkil olunması. Yəni bir var ki, biz deyək ki, Mingəçevir X nömrəli məktəbindən Kürdəmirin Y nömrəli məktəb pedaqoji əməkdaşlıq eləyin. Amma bir də var, biz konkret bunun planını, mexanizmini vermişik ki, yəni hesabatlığına qədər vermişik ki, ayda neçə dərs dinləmə olmalıdır, hansı formada, məktəb sənədlərindən tanışdıq, məktəb nəticələrin təhlil olunması, dərslərin, dinlənilən dərslərin, misal üçün, hər ayın sonuncu həftəsinin dördüncü günü onlayn qaydada müzakirələri, yəni və s. və s. Biz yəni, konkret mexanizm vermişik, koordinator vermişik, işə rəhbər vermişik, hesabatlılığın alınmasını vermişik. Yəni bu istiqamətdə artıq fəaliyyətə başlamışıq. Ümid edirəm ki, yaxşı nəticə əldə olunur. Təbii, təhsil elə bir sahədir ki, burada bir günün və yaxud da ki, bir anın, bir ayın, bir ilin içərisində konkret müsbət bir nəticəyə varmaq mümkün deyil. Çünki bu mərhələli şəkildə həyata keçirilməlidir. Və mən bir məqama da istəyərdim biz diqqət yetirək. Çünki bizim mədəni dəyərlərimizdən irəli gələn, mental dəyərlərimizdən irəli gələn bir çox məsələlər var ki, o bütün hallarda bizim gündəli həyatımıza da idarə etməyə də yansıyır. Eyni zamanda bu daha çox da özün göstərir təhsil sayəsində. Tutaq ki, Amerikanın, nə bilim, İngiltərənin, Norveçin hansısa bir məktəbində məktəb direktoru məktəbə cins şalvarda, nə bilim, bir dənə köynəkdə belə bir formada gələ bilər və o normal qəbul oluna bilər. Amma bizim reallıqlarımız tamam başqadır. Sovet dönəmindən formalaşmış bir stereotip var. Müəllimin geyimi, müəllimin davranışı, onun xarici görünüşü mütləq istər müəllimin, istər məktəb rəhbərinin. O, onun fəaliyyətinə yansıyan və o fəaliyyətdə bir növ güzgü salan amillərdən biridir. Və təhsil sahəsində çalışan bir şəxs olaraq mən bunu mənim üçün maraqlıdır bilmək. Eyni zamanda aktiv olaraq sosial şəbəkələrdə təhsillə bağlı müzakirələri də mən izləyirəm və cəmiyyətin də mövqeyi bu məsələdə əslində bir mənalı deyil və xeyli sayda da ziddiyyətli fikirlər mövcuddur. Bugün tədris müəssisələrində, orta məktəblərdə istər müəllimlərin, istərsə də rəhbər şəxslərin geyim məsələsi. Bu çox önəmlidir və bizim bugün Azərbaycan ailələri bu məsələlərə xüsusi diqqət yetirirlər. Və nəzərə alsaq ki, son illərdə də bizim məktəb rəhbərliyində xanımların sayında bir dinamik artım var və deyərdim ki, hətta dünyada xanımların rəhbər vəzifədə olmasına görə təhsil sahəsində Azərbaycan ilk yerlərdən birini tutur. Və məktəblərdə də bu reallıqdır ki, nə yazıq ki, geyimlərinə diqqət yetirməyən həm məktəb direktorları var, həm də müəllimlər var. Bununla bağlı konkret olaraq regional təhsil idarəsinin bir daxili nizamnaməsindən irəli gələn bir tələblər varmı və yaxud da ki, yoxdursa yaxın gələcəkdə bu məsələlərə münasibət necə tənzimlənəcək? Belə bir yanaşma eləmək istəyirəm. Yəni sizin mövzuya uyğun olaraq belə bir yanaşma etmək istəyirəm ki, gəlin bir biz əvvəlki illərə nəzər salsaq görərik ki, son bir neçə ildə istər şagirdlərin geyim formaları, istər şagirdlərin davranış qaydaları, ondan sonra bir neçə il qabaq oldu müəllimlərin etik davranış qaydaları, yəni
əvvəlki illərdə çox böyük bir durğunluqlar var idi. Artıq bu istiqamətdə İlim və Təhsil Nazirliyi tərəfindən müəyyən layihələrin, müəyyən normativ hüquqi sənədlərin hazırlanmasına başlanıldı, start verildi. Və götürsək ki, biz şagird davranış qaydaları, indi bu yaxın vaxtlarda artıq pilot olaraq müəyyən məktəblərin artıq bizim tərəfimizdən seçim aparılıbdır. Orada tədbirinə başlanılır. Yəqin ki, növbəti tədris ilindən planlaşdırılır ki, şagirdlərimizin vahid məktəbli formasına keçirilməsi bundan bağlı Nazirlər Kabinetinin müvafiq qərarı oldu. Misal üçün, vahid məktəbli forması şagirdlər arasında sosial bərabərlik prinsipinin qorunu saxlanması üçün əsas şərtdir. Bəli, sizin qeyd elədiyiniz kimi təhsil müəssisələrinin rəhbərlərinin və təhsil müəssisələrinin müəllimlərinin də təhsil verənlərin də geyim formasının belə deyək ki, hər hansı bir nizam intizama, istər bəli kənd icması tərəfindən, ərazi icması tərəfindən normal qarşılanması, qarşılanmaması, yəni bununla bağlı da suallar meydana çıxa bilər, müraciətlər meydana çıxa bilər. Açıq qeyd edirəm ki, məsələ ilə bağlı hələ ki Mərkəzi Anadolu Regional Təhsil İdarəsinə hər hansı bir müraciət daxil olmayıb. Biz bu günlərdə yekunlaşdırdıq bizim aparatın Mərkəzi Anadolu Regional Təhsil İdarəsinin idarə etməsində olan belə deyək, əməkdaşların dress-kort geyim formalarını, davranış qaydalarını, yəni bu sənədin üzərində işlədik, yekunlaşdırdıq. Yəqin ki, belə bir müraciətlər, hər hansı bir qaydanın, hər hansı bir təlimatın hazırlanması əsasən zərurət yarandığı halda, yerdən müraciətlər, təkliflər çox olduğu halda olur. Yəni bizim tərəfimizdən hal-hazırda, yəni bununla bağlı müəllimlərin geyim formasının müəyyənləşdirilməsi ilə bağlı hər hansı bir addım atılmayıbdır. Yəqin ki, növbəti aylar ərzində yəni bunun bir təhlilini apararaq. Ya ictimaiyyət arasında bir sosioloji sorğu aparmaq olar, məktəb müəllimləri arasında bir sorğu aparmaq olar, yanaşmalar necədir, münasibətlər necədir. Yəni buna uyğun olaraq növbəti addımları atmaq planlaşdırıla bilər. Təşəkkür edirəm və istəyərdim bir qədər də diqqət yetirək elə sizin regional təhsil idarəsinin timsalında məktəblərin, yəni şagirdlərin, uğur qazanan şagirdlərin 2022-ci ildə bildiyim qədər Aran regional təhsil idarəsinin də fəaliyyət dairəsinə daxil olan məktəblər arasında həm regional, yəni regionda keçirilən fən olimpiadalarında, həm respublika fən olimpiadalarında xeyli sayda uşaqlar uğur qazandı. Çünki biz bütün hallarda müsbət və təhsilin keyfiyyətinə xidmət edən amilləri mütləq cəmiyyətimizə çatdırmalıyıq. Yəni o, çünki cəmiyyətdə münasibətlər həmişə bir mənalı olmur. Xüsusən də təhsil olan münasibətdə xeyli sayda ziddiyyətli fikirlər var. Bu baxımdan biz örnək olanları mütləq təqdim eləməliyik, çatdırmalıyıq və o digərlərinə də hardasa bir stimul verməlidir. Bugün yəni 2022-ci ildə sizin şagirdlər arasında istəyirdim o qazanılmış uğurlar barədə də bir məlumat verəsiniz. Nəticə barədə 2021-22-ci tədris ilinin yekunları ilə bağlı bizim tərəfimizdən bir geniş tədbir keçirildi. Burada biz hansı şagirdlərimizi dəvət eləmişdik? Respublika Fənn Olimpiadasının qalibləri, Respublika Fənn müsabiqələrinin qalibləri, müxtəlif inşa yazı müsabiqələrinin, idman yarışlarının qalibləri, ali məktəblərə qəbul imtahanlarında 600-dən yuxarı bal toplayan şagirdlərimizi dəvət eləmişdik. Yəni müxtəlif kateqoriyalarda biz şagirdləri dəvət elədik. Onların təltif olunma mərasimi keçirildi. Həmçinin cari tədris ilində 2022-23-cü tədris ilində bir çox uğurlarımız oldu. Misal üçün Əziz Şuşa Sən Azadsan inşa yazı müsabiqəsində səhv eləmirəmsə ölkə üzrə 30 yer idi. Ondan 5 yer Mərkəzi Aran Regional Təhsil İdarəsinin payına düşürdü. Bu bizim üçün sevindirici idi, qürur verici idi. Həmçinin bütün belə deyək ki, hamımızın maraqla izlədiyi bir tədbir STEM Azərbaycan festivalında bizim ümumilikdə 52 şagirdimizin səfərin iştirakı ilə 13 komandamız iştirak elədi və orada müxtəlif yerlər, həmçinin nominasiya qalibi, bizim 8 komandamız qalib oldu. Bundan əlavə kod saadı müsabiqəsində qaliblərimiz oldu və sevindirici hal bundan ibarətdir ki, Respublika Fənn Olimpiadalarının zona mərhələsinə vəsiqə qazanan şagirdlərimizin ümumi sayı əvvəlki tədris ilindən 15% çoxdur. Yəni indi növbəti mərhələdə uğurlarımız görək nə qədər olur. Və qeyd edim ki, İnqilab müəllim yanaşmadan çox şey asılıdır. Yanaşmadan çox şey asılıdır. Və yanaşma fərqli olduqda,
daha işe həvəslə yanaşma olduqda nəticə əldə eləmək mümkündür və bugün bizim kifayət qədər potensiallı, kifayət qədər öz işinin peşəkarı olan pedagoji işçilərimiz var, rəhbər işçilərimiz var və mən inanıram ki, onların belə deyək ki, bizim birgə fəaliyyətimiz nəticəsində Mərkəzi Aran Regional Təhsil İdarəsi növbəti illərdə, yaxın illərdə çox böyük uğurlara imza atasıdır. Təbii ki, bizim hər birimizin gözləntimiz bundan ibarətdir. Azərbaycan təhsilində qazanılan hər bir uğur, hər bir Azərbaycan vətəndaşının uğurudur və eyni zamanda bizim dövlətimizin necə deyək, onurğa sütununun daha möhkəm olmasına xidmət edir. Bəs deməli 2023-cü ildə, yəni növbəti tədris ilinə yəqin ki, vakant olan direktor yerləri var və bunlarla bağlı növbəti addımlar nədən ibarət olacaqdır və təxminən nə qədər vakant direktor yeri var? Direktorların işə qəbulu ilə bağlı siz əvvəl də qeyd elədiniz və bu il qaydalarda dəyişiklik olundu. Ümumiyyətlə, regional təhsil idarəsi yarandıqdan sonra artıq direktorların işə qəbulunun ikinci mərhələsini biz keçirdik. Və burada yəni, təxmini sayı olaraq qeyd eləmək istəyirəm ki, bizim 35 direktor təyinatımız olubdu. İkinci mərhələdən seçilən təyinatların yaxın vaxtlarda yerləşdirilməsi prosesi həyata keçiriləsidir. Həmçinin bizim birinci mərhələdən müsabiqədən uğurla keçən namizədlərimiz var ki, yer seçimi uyğun olmadığı üçün onlara biz ehtiyat kadr siyasına saldıq. O namizədlərin də yerləşdirilməsi yaxın vaxtlarda, yəni yer seçimi ilə bağlı yerləşdirilmə prosesinə həyata keçirilməsi yaxın vaxtlarda təmin olunmasıdır. Və əvvəlki illə müqayisədə vakant direktorların, belə deyək, direktor vəzifələrinin sayı demək olar ki, 65-70% azalıbdır. Bəli, təyinatlar çoxdur və qeyd elədiyimiz kimi təyinatları da biz təyinat oldu, get məktəb, işdə yox. Təlimlərə cəlb eləyirik, onlarla müxtəlif istiqamətlərdə söhbət aparırıq və bacardığımız qədər tam hazır idarə etməyə göndərmək istəyirik. Həmçinin hal-hazırda direktor müavinlərinin işə qəbulunda uğur qazanan namizədlərin vakant yerləri yerləşdirilməsi prosesi aparılır. Yəni, planlaşdırıq, həftə sonunda biz bu prosesdə yekunlaşdırasıyıq. Və artıq bizə ayrılan vaxtda sona çatmaq üzrədir, amma istəyərdim elə qalan müddətdən səmərəli istifadə edib bir məsələyə də buradan aydınlıq gətirək, çünki bu təhsil ictimaiyyətində hər zaman maraqlandıran məsələdir. Təqaüd yaşı çatmış müəllimlərin, tutaq ki, bugün fevral ayının birində təqaüd yaşı çatıbdır. Həmin şəxslərlə, onların müqabiləsini elə burada xitam mı verilir, yoxsa onları deyək ki, tədris ilinin sonuna qədər onların fəaliyyətini uzatmaq mümkündürmü bu prosesdə? Tədris ilinin ikinci yarım ilində yaş cenzinə çatmış müəllimlərin maksimum çalışırıq ki, tədrisin sonuna qədər müqabiləsini uzadaq. Hansı hallarda istisna ola bilər ki, həmin məktəbdə dərs saatı həddindən artıq aşağıdır? Tutaq ki, 30 saat fizika dərsi var, 6 müəllim var. Yəni, belə hallarda müəllimlərimizin özü bildirir ki, yox, artıq əksəriyyəti bildirir ki, burada dərs yükü ilə bağlı problemlər var, sıxlıq var, yəni özümüz çıxmaq istəyirik. Tədrisinin birinci yarısında isə yanaşmamız daha fərqli oldu. Orada da təhlillər apardıq biz. Yenə dərs yükündə sıxlıq olan müəllimlərimizdir, qiymətləndirmə bağlı aşağı olan müəllimlərimizdir. Yəni, bu kateqoriyadan olan müəllimlərimizi bir seçdik. Digər müəllimlərimizə bizim əməkdaşlar tərəfindən hamısına telefon zəngi olundu və bilindi ki, biz sizin əmək müqaviləvizi tədrisin sonuna qədər uzatmaq istəyirik. Münasibətiniz necədir? Cəmi iki müəllimimiz oldu. İmtina elədik ki, yox, səhətimdən bağlı çıxmaq istəyirəm. Qalan hamısını uzatdıq. Dədisin sonuna qədər. Heçim əlim, təşəkkür edirəm. Çox sağ olun. İşinizin o gərgin vaxtında vaxt ayırdınız və gəldiniz. Düşünürəm ki, tamaşaçılarımızı eyni zamanda təhsil sahəsi ilə məşğul olan şəxsləri də maarifləndirmə nöqteyi nəzərindən çox faydalı fikirlər səsləndi. Dəyərli izləyicilər, bir daha diqqətinizə çatdırım ki, biz Mərkəz Aran Regional Təhsil İdarəsi tərəfindən ötən həftə keçirilmiş direktorların diaqnostik qiymətləndirilməsi və eyni zamanda ümumi tədrisin idarə olunması sahəsindəki məsələlərlə
danışdıq. Qonağımız isə Mərkəz Aran Regional Təhsil İdarəsinin rəisi Elçin Kərimov idi. Bizə ayrılan vaxt sona çatdı. Sabah eyni vaxtda görüşmək ümidi ilə sağlıqla qalın.